Bir daha mənim oxu, sonra sən oxuyarsan. Vaxtımız geçsin, daha boş-boş oturmuşuq burada. Əməkdar artist Sahibəni Sarşumova sosial şəbəkədə əməliyyat olunan bacısının görüntülərini paylaşıb. Sənətçi bacısı Şəhla Haşimovanın bir müddət əvvəl əməliyyat olunduğunu, hazırda isə səhhətinin yaxşı olduğunu deyib. Görüntülərdə əməkdar artistin bacısı ilə duet formasında mahnı oxuması da yer alıb. Qeyd edək ki, ifaçının bacısı bir neçə gün əvvəl Milli Onkologiya Mərkəzinə yerləşdirilib. Orada əməliyyat olunan Şəhla Haşimovanın vəziyyəti hazırda yaxşıdır.